Ermənistan Azərbaycan ərazilərindən bütün hərbi birləşmələrinin çıxarılmasına dair öhdəlik götürüb və belə olan təqdirdə bir daha bu faktı qarşı tərəfin diqqətinə çatdırmaq istərdik ki, Azərbaycan ərazisinə hər hansı hərbiçilərin göndərilməsi cəhdlərinə son qoyulmalıdır. Çünki bu bir tərəfdən üç tərəfli bəyanatların pozulmasıdırsa, digər tərəfdən biz qeyd etdiyimiz bölgədə sülh və təhlükəsizliyin təmin edilməsinə də təhdid kimi qəbul olunur. Digər bir məqama mən onu qeyd etmək istərdim ki, üç tərəfli bəyanat bütün hərbi əməliyyatların son dayandırılması, onların başa çatması deməkdir. Üç tərəfli bəyanatda bu açıq və açıq formada əks olunub. Belə olan təqdirdə hərbi əməliyyatlara bilavasitə və dolayısıyla onun tərkib hissəsi hesab oluna bilən bütün addımlara son qoyulmalıdır. Və mən bir faktı qeyd etmək istərdim ki, artıq 10 noyabr tarixindən sonra yalnız Ermənistan tərəfindən işğal edilmiş əraziləri 30 il ərzində çox kütləvi şəkildə minalanması nəticəsində bu əraziləri demək olar ki, cansız məkana çevirən Ermənistan günü bugün də mina xəritələrinin təqdim edilməsindən imtina edir. Və biz hesab edirik ki, bu uzun illər ərzində bu ərazilərdə törədilmiş hərbi cinayətlərin davamı kimi qəbul edilməlidir. Bu, beynəlxalq humanitar hüququn pozulması və sadə insani qaydalara ziddir. Mən bir faktı nəzərə çatmaq istərdim ki, bu müddət ərzində, son 4 ay ərzində həmin ərazilərdə 18 nəfər insan dünyasını dəyişmişdi. Minaların partlaması nəticəsində 79 nəfər adam isə ağır xəsarət almışdır. Son hadisə dünən baş vermişdir Ağdam rayonunda və mina partlaması nəticəsində 6 nəfər mülki şəxs bunun təsirinə məruz qalmış. Onlardan ikisi dünyasını dəyişmişdi, digərləri isə yaralanmışdır. Hesab edirik ki, bu istiqamətdə dünya dövlətləri və beynəlxalq təşkilatlar səssiz qalmamalıdırlar və Ermənistana konstruktiv mövqe tutmaq baxımından əməli təsirlər və təziqlər edilməlidir. Bugün Azərbaycan Respublikası post-münaqişə mərhələsinə uyğun olaraq bərpa və quruculuq işləri ilə məşğuldur. İlk növbədə bu minalardan təmizləmə, infrastrukturun yaradılması, planlaşdırma işlərinin həyata keçirilməsi, nəticə itibarı ilə həmin bölgələrə həyatın qayıtması və uzun illər ərzində o torpaqlardan didərgin düşmüş məcburi köçkünlərin həmin ərazilərə qayıtması üçün şəraitin yaradılması işləri ilə məşğuldur. Bu, çox böyük, həcmli, həm vaxt, həm maliyyə baxımından olan bir prosesdir. Azərbaycan dövləti bunu çox yaxşı başa düşür və bütün lazımı resurslar səfərbər edilməklə dövlətimiz bu işin üzərindən təbii ki, layiqincə gələcəkdir. Eyni zamanda biz hesab edirik ki, bu bir tərəfdən ölkəmiz üçün çağırış olduğu ilə yanaşı, bizim dost və tərəfdaş dövlətlərlə yaxşı bir əməkdaşlıq perspektivləri də yarada bilər. Bu baxımdan bugün bu məsələlər də müzakirə predmet olmuşdur və hesab edirik ki, Slovakiya şirkətləri bu ərazilərdə bərpa quruculuq işlərinə də müxtəlif istiqamətlərdə potensial olaraq bu həm avtomobil yolları, dəmir yolları, elektrik xətləri, alternativ enerji mənbələri, ağıllı biz qeyd etdiyimiz kənd konsepsiyaları və bir sıra digər sahələrdə mina təmizləmə çox vacib istiqamət kimi vurğulanmışdır. Hesab edirik ki, belə bir əməkdaşlıq perspektivləri olduqca çoxdur və hər iki tərəfin aidiyyatı qurumları bu məsələləri dəyərləndirəcək və növbəti deməli həftələr və aylar ərzində burada birgə işlər həyata keçiriləcəkdir. Hörmətli tədbir iştirakçıları, Azərbaycan dövləti hər zaman qeyd olunduğu kimi beynəlxalq hüququn təməl prinsiplarına əsasən dost, tərəfdaş ölkələrlə münasibətləri
qarşılıqlı hörmət prinsipi əsasında qurur və hesab edirik ki, məhz bu beynəlxalq hüququn təməl prinsipləri əsasında Azərbaycan Respublikası ilə Slovakiya Respublikası arasında olan və inkişafda olan münasibətlər məhz bu prinsiplər üzərində qurulub və inkişaf edəcəkdir və hesab edirik ki, belə olan təqdirdə dövlətlərimiz, xalqlarımızın rifahı naminə biz işlərimizi irəli apara biləcəyik və ümumilikdə həm bölgədə, həm dünyada daha da təhlükəsiz bir mühitin yaranmasına və inkişaf etməsinə töhfə, bizim münasibətlərimiz töhfə verəcək. Mən bir daha cənab naziri təşəkkürümü bildirmək istərdim. Bugün aparılan faydalı müzakirələrə görə, diqqətinizə görə minnətdarlığımı bildirmək istərdim və sözü cənab nazir İvan Korçok'a təqdim etmək istərdim. Buyurun. Mr. Minister, dear colleague, good afternoon. I first want to thank you for hosting me and my delegation today. For your hospitality and very good and extensive talk that we will continue over lunch. Söhbətimizə görə, müzakirələrimizə görə təşəkkür etmək istəyirəm. Mən kısa bir səfərlə Azərbaycana gəlmişəm. Türkiyə səfərimdən sonra, dünən Türkiyədə səfərdə olmuşam. Amma nümayiş etmək, öz marağımı, yəni Slovakiyanın marağını nümayiş etdirmək istədik, istərdik. Siyasi diyalog, siyasi əməkdaşlığa keçmişdə əldə etdiklərimiz üzərində, yəni diyalogumuzu davam etdirərək, iqtisadi əlaqələrimizi genişləndirmək. Çünki hər bir ölkədə, hər iki ölkədən çox böyük imkanlar mövcuddur və hər iki ölkənin xalqına fayda gətirə bilər. Mən prezident Cənab prezident Əliyevə təşəkkür etmək istəyirəm. Məni qəbul etdiyinə görə bu çox vacib bir fikir mübadiləsi oldu. Çox həvəsləndirici bir görüş oldu. Biz imkanları gözləyirik, yəni qarşımızda olan regionda olan vəziyyəti nəzərdən keçirdik, Dağlıq Qarabağda olan vəziyyəti nəzərdən keçirdik. İndi bu məsələyə də toxunacağam. Şəxsən fikrimi bildirmək istəyirəm ki, mən ilk dəfə də Azərbaycana xaricin İşlər naziri kimi Slovakiyanı səfər edirəm, amma Azərbaycanda olmuşam 20 il bundan əvvəl. Amma indi bu gözəl ölkənin çox xüsusilə paytaxt Bakının hər yerini görməyə o qədər də vaxtım yoxdur. Amma qeyd etmək istəyirəm ki, yenə də gördüklərim məndə çox yüksək təəssürat hissi oyatdı. 20-21 il bundan əvvəl burada olduqdan sonra indi bu fərqi görmək, şəhərin də oradan da çox böyük dəyişikliklərə uğradığını şahidi olmaq. Çünki bu bir kombinasiyadır, bu ənənə və müasirliyin bir kombinasiyasıdır memarlıq nöqteyi nəzərindən. Çox xoş bir təəssürat bağışlayan bir amil oldu və buna görə də sizə hörmətimi ifadə edirəm. Həmkarım Cehum Əlimin bildirdiyi kimi biz geniş bir şəkildə iki tərəfli münasibətlərimizi müzakirə etdik. Bildirmək istəyirəm ki, coğrafi nöqteyi nəzərdən əlbəttə ki, ölkələrimiz arasında uzun bir məsafə var. 4 saat uçuşdur. Amma mən bunu bir maniyə kimi görmürəm ki, geniş bir şəkildə yəni əlaqələrimizi inkişaf edək və danışdıq zaman həmkarlarım da, yəni tərəf müqabillərim də bunu mənə hiss etdirmədilər.